Ben gözünü zahmet olmaz. Çok teessüf, bugün ağır bir faciəni biz qeyd edirik. 230 il bundan qabaq erməni faşistləri və onlara rəhbərlik eləyən həmin o faşist rəhbərlər. Eləcə də ortağa bakın, rahat hərəkət olsun. Boşan ortağa, rahat hərəkət olsun. Boşan ortağa. Xocalının din sakinlərinə qarşı dəhşətli qətliyam törədirlər. Biz bu gün onları anmağa gəlmişik. Sizin sualınıza cavab verəcəm. Amma əvvəlcə şəhidlərimizlə bağlı ürək sözlərimiz. Yəni, onların ruhu narahatdır. Baxmayaraq ki, bir qisminin qanı alındı. Bir sıra Xocalı qatilləri 2-ci Qarabağ savaşında qəhrəman əskərlərimiz tərəfindən cəzalandırıldı. Amma onların hamısı cəzasını almayıb. Hələ də Köçəryan, Sarkisyan başda olmaqla həmin o müharibə caniləri meydan sürüyürlər. Qarabağ torpaqlarını bizdən almaqla təhdid edirlər. Hələ də Vitali Balasanyan kimi Xocalı qatili həmin o qondarma qurumun Qarabağdakı silahlı dəstələrinə rəhbərlik edir. Yəni orada hələ bitməmiş işlərimiz var. Onları bitirməliyik. Bütün Xocalı qatilləri cəzalarını almalıdırlar. Bu Azərbaycan xalqının bir şərəf məsələsidir. Və biz inşallah bu işə nail olacaq. Demək, Azərbaycan xalqının hamılıqla tələbi bütün Xocalı qatillərinin cəzalandırılmasıdır. Hesab edirəm ki, biz buna nail ola biləcəyik. Əlbəttə, bugün
müvəqqəti olaraq hələ də o torpaqlarda Rusiya silahlı qüvvələri yerləşib. O bizə imkan vermir ki, qocalı qatillərini biz axıra qədər cəzalandırmayaq. Amma o müvəqqətidir. Biz o vəziyyəti dəyişəcəyik. İndi bir az pauza eləyəcəyik biz. Şəhidlərimizi anacıyıq. Sonra biz davam eləyərik deməli. İndi şəhidlərimizi ana. Allah'tan onlara rəhmət etsin. Kesin. Onların sağlığı, abiləni qocalda, ucalda. Dayanmayın burada da. Onların ruhunu şad edin. O zaman dayanmayın. Hərəkət edin. Qocalı qatilləri haqqında danışırıq. Bizim üçün bu faciə və biz Qocalı qatillərindən danışırıq. Maraqlıdır. Azərbaycan hakimiyyətini niyə narahat edir Qocalı qatilləri haqqında bizim danışıqlarımız? Bəlkə ona görə ki, bugün o Qocalı qatillərini Azərbaycan hakimiyyətinin Qarabağa dəvət etdiyi Rusiya qoşunları qoruyur. Bəlkə ona görə narahatdırlar. Bəlkə ona görə narahatdırlar ki, həmin o Qocalı qatillərinin ardıcılları bugün Kiyevi bombalayır. Qocalıda qan tökənlər, bizə 20 yanvarı yaşadanlar, Vilnüsdə, Bristlə, Praqada, Budapeştdə azadlıq istəyən insanlara divan tutanlar bugün Kiyevin, Xarkovun din sakinlərini bombalayırlar. Və çox təəssüf ki, bugün Azərbaycan hakimiyyəti xalqın iradəsini ifadə etmir. Xalqımız bir mənalı şəkildə Ukrayna xalqının azadlıq mübarizəsinə rəğbətlə yanaşır. Amma çox təəssüf ki, belə bir vaxtda Azərbaycan hakimiyyəti işğalçının yanında olmağı seçdi. Azərbaycanın müstəqilliyinə təhlükə yaradan dırnaqarası müttəfiqlik haqqında bəyannaməni imzaladı və bununla bir daha göstərdi ki, Azərbaycan xalqı ilə birlikdə deyillər. Azərbaycan xalqının isə mövqeyi bir mənalıdır. Bugün sosial şəbəkələrdə yüz minlərlə, milyonlarla azərbaycanlı azadlıq mübarizəsi aparan, müstəqillik üçün, istiqlal üçün canından keçən Ukraynalıların mübarizəsinə simpatiya ilə yanaşır. Bu Azərbaycan xalqının iradəsidir. Gün gələcək biz də nail olacağıq ki, Qarabağdakı dırnaqarası sülh məramlı qüvvələr oranı tərk edəcək. Biz ona nail olacağıq, o qüvvələri oradan çıxardacağıq. Qarabağ canilərinin hamısını məsuliyyətə cəlb eləyəcəyik. Qocalıda da Azərbaycan bayrağı dalğalanacaq. Xan kəndində də Azərbaycan bayrağı dalğalanacaq. Və məhz o zaman Qocalı qurbanlarının, Qocalı şəhidlərinin ruhu şad olacaq. Allah millətimizə o təfəri versin, o bacarığı, o cəsarəti versin. Biz Qocalı qatillərinin hamısını ədalət məhkəməsi qarşısına çıxaraq və bayraqlarımızı işğal altındakı torpaqlarımızı hər qarşında ucaldar. Allah şəhidlərimizə rəhmət edir. Allah Allah.